Bugün Kəlbəcərin işğal olunmasından 25 il ötür. Kəlbəcər rayonu 144 kənddən, bir şəhərdən və bir şəhər tipli qəsəbədən ibarət idi. 70 min əhalisi olan bu rayonda çoxlu təhsil və tədris ocaqları, mədəniyyət tariximizin bir çox nümunələri var idi. Zəngin yeraltı yerüstü sərvətli, əsrarəngiz təbiətli bu yurt atlını atından salar, piyadanı yoldan edərdi. Saf, səmimi və sadə insanları da bu elin bir ayrı bəzəyi, bu yurdun yaraşığı idilər. Bəli, bütün bunlar bir əfsanə deyildi. Azərbaycanın alınmaz qalası Kəlbəcərin ağ günlərinin görüntüləri, yaşantıları idi. Belə gözəllikdən kim vaz keçərdi ki? Erməni bu fürsət əldən verərdi mi? Yox, təbii ki. Elə vermədi də. Havadarlarına arxalanıb da bir gecədə Kəlbəcərin və Kəlbəcərlilərin ittifaqını dağıtdılar. Yurtlarına yiyələndilər. O gündən nə az, nə çox. Düz 25 il ötür. Biz Murovu gələ-gələ yenə də inanmırdıq ki, biz hara gedirik, biz qayıdacaq. Biz qapılarımızı da açıq qoyduq ki, qayıdıb gəlirik. Ağlına gəlməyən başına gəldi. Müvəqqəti bildiyi ayrılığın yaşınınsa 25-ə çatacağını qətiyyən xəyal etmirmiş Əli Uluxanlı. Amma ümidsiz də deyil. Geriyə, Kəlbəcərə gedəcəyi günü səbirsizliklə gözləyir. Özü də təkcə yox, 105 yaşlı anası ilə birgə. Mənim 105 yaşlı anam var. Deyir, mən Kəlbəcərdə öləcəm. Kəlbəcər kimi alınmaz qalanın ermənilərin əlinə keçməsi hər birimizi barından yox edir, incidir. Və haqlı olaraq düşünürük ki, strateji baxımından əhəmiyyətli olan bu rayonu ermənilər niyə və necə işğal edə bildilər? Kəlbəcərdə elə yerlər var ki, əhalini o kağalarda da saxlamaq olardı, küçə döyüşlərdə aparmaq olardı. Bizə elə avtomat gəlirdi ki, biz AKM avtomatı gəlirdi, AKS patronu gəlirdi. Yəni bunu elə plansız eləmişdilər ki, o dövr üçün. Qeyri-mümkün vəziyyət idi. Döyüşlərin canlı iştirakçısı olmuşam. Orada döyüşən Ülfət kimi indi şəhid oldu. Yəni, o böyük bir qəhrəman idi. Böyük bir qəhrəman, bir döyüşçü idi. 2 aprel 1993-cü il. Bu təqvim 2 il bundan əvvələ qədər Kəlbəcərlilərin yaddaşına kədər tarixi kimi yazılmışdı. Amma şanlı Azərbaycan əsgəri bir cəhəmdə ilə bu ilin də, günün də taleyini dəyişdilər. Qaldı daha bir həmlə. Bu həmlədə isə təkcə Kəlbəcərlilərin deyil, bütün dünyada yaşayan azərbaycanlıların taleyi dəyişəcək. Əllər tətikdə, gözlər isə Ali Baş Komandandadır. Bu, an məsələsi də ola bilər. Bəturi Nəbiyeva, Samir Göylərli, Space.